səsi, musiqi ilə könüllərə yol alan canlı görüş. Şair İxtiyar Dönməz və Ülviyə Qasımovanın təqdimatında yayımlanan Qarabağın Səsi musiqili proqramı Qarabağın zəngin musiqi irsini və söz sənətini bütün dünyaya çatdıracaq. Proqramda bölgəmizin sevilən xanəndələri, müğənniləri, musiqiçiləri və saz söz adamları Xarı Bülbül ansamblının müşayiəti ilə bir araya gələrək tamaşaçılara unudulmaz musiqi anları bəxş edəcəklər. Qarabağın nəfəsi, muğamın sehri və sazın ecazkar səsini bir arada yaşamaq üçün bizi izləyin. Hər həftənin bazar ertəsi saat 22:00-da canlı yayımda Qarabağın Səsi YouTube kanalında Qarabağdan dünyaya ucalan səsə siz də qoşulun. Axşamınız xeyir olsun. Hər həftə olduğu kimi bu həftə də sizlərin görüşünə gəldik. Hər birinizi salamlayıram, xoş gördük deyirəm. İlk olaraq elə Qarabağın Səsi verilişində Xarı Bülbül ansamblını salamlayıram. Rüfət Bayramovun rəhbərliyi ilə Xarı Bülbül ansamblını salamlayıram. Axşamınız xeyir olsun bir daha dəyərli izləyicilərimiz. Mən də həmkarım Ülviyə xanım Qasımovaya qoşuluram və bizi izləyən izləyicilərimizi salamlayıram. Hər həftənin birinci günü saatlar 22:00 göstərəndə əlbəttə ki, fərqli qonaqlarla sizlərin görüşünüzə gəlirik. Bugün də gözəl, maraqlı qonaqlarımızla sizlərin görüşünüzə gəlmişik və əlbəttə ki, verilişimizin əziyyətini çəkən Xarı Bülbül ansamblını salamlayıram və ilk qonaqlarımızı Ülviyə xanım sizdən eşidək. Buyurun, siz təqdimat edin. Böyük məmnuniyyətlə hər verilişdə olduğu kimi bu verilişimizdə sevilən, seçilən qonaqlar dəvət eləmişik. İstəyirəm bugünkü verilişimizin elə ilk qonağını sizlərə təqdim eləyəm. Gözəl qiraətçi, toylarımızın sevimli aparıcısı, elimizin, obamızın sevimlisi, əziz olan Valeh müəllim Nağıyevi dəvət eləyirəm verilişimizə. Və Valeh müəllimlə bərabər övladı Nicat Nağzadəni dəvət edək. Buyurun Valeh müəllim. Valeh müəllim, xoş gəlmişsiniz. Nicat, xoş gəlmişsən qardaş oğlu. Buyurun. Çox sağ olun, çox təşəkkür edirəm İxtiyar müəllim. Mən ilk öncə hər kəsi salamlayıram. Bizi, sizin bu verilişi izləyən izləyicilərin hər birisini salamlayıram. Dəyərli ansamblı salamlayıram. Orada mənim müəllim yoldaşlarım əyləşib, Rüfət müəllim, Xalədin müəllim. Onlar da sənət yoldaşlarıdır. Hər birisinə təşəkkür edirəm. Və sizi salamlayıram İxtiyar müəllim, sizi Ülviyə müəllim. Təşəkkür edirəm bizi bu verilişə dəvət edəcəyə görə minnətdarım bildirirəm. Və bir də onu qeyd edeyim ki, yəni bu sizin verilişdəyəm deyə demirəm, həqiqətən sevilən bir veriliş yaratmışsınız. Qısa müddətdə yaranıb, amma rəğbət qazanıb, xalqın rəğbətini qazanıb. İzləyici çoxdur, baxıram, hər veriliş sizə baxıram. Mən arzu edirəm ki, bu verilişiniz axarlı olsun, davamlı olsun və onu da qeyd edeyim ki, Ağcabədi musiqi məkanıdır. Ağcabədidə belə bir verilişin yaranması təbii ki, Ağcabədilər üçün, ümumiyyətlə xalqımız üçün çox gözəl bir töhfədir də. Mən deyərdim ki, bunu siz yaratmışsınız. Və bu verilişi yaratdığınıza görə sizə dərin təşəkkürümü bildirirəm. Ülviyə xanım, hər birinizə minnətdaram. Və sizlə bərabər bu verilişdə əziyyət çəkən bütün heyətin hamısına təşəkkürümü bildirirəm. Axarlı olsun, təbrik eləyirəm, uğurlu olsun qardaş. Xoş gəlmişsiniz.
Buyurun əyləşin. Keçin əyləşin. Xoş gəlmisiniz və növbəti qonağımızı dəvət edək. 44 günlük Vətən müharibəsinin iştirakçısı, elimizin, obamızın gözəl müğənnisi, sevilən müğənnisi Suliddin Mirzəyevi dəvət edək. Bu kız ürəkdi, ömrümə bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Bu kız ürəkdi, ömrümə bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Bu kara gözün nazlı ceylanım, gördüğüm andan olmuşam heyranım. Bu kara gözün nazlı ceylanım, her sözü baldı gülüz diyarım, hayalim oldu nazlı nigarım. Her sözü baldı gülüz diyarım, hayalim oldu nazlı nigarım. Bu kız ürəkdi, ömrümə bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Bu kız ürəkdi, ömrümə bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Məcnunda yalan olubdur, dillərə düşübdür bizim bu sevgi. Leylidə Məcnunda yalan olubdur, dillərə düşübdür bizim bu sevgi. Hər sözü baldı gülüz diyarım, hayalim oldu nazlı nigarım. Hər sözü baldı bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Bu kız ürəkdi, ömrümə bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Bənzər yoxdur, sanki bir mələkdi. Bu kız ürəkdi, ömrümə bəzəydi, bənzər yoxdur, sanki bir mələkdi. Çox sağ ol, var ol, gözəl ifaya görə. Suliddin, xoş gəlmisən. Verilişimizin açılışında biz ilk olaraq döyüşdə olduğun üçün səni bir döyüşçü kimi dəvət etmişdik. Burada da gözəl ifaların şahidi olduq. Amma bu il elə müğənni kimi dəvət etmişik. Xoş gəlmisən. Xoş gəlmisən. Hər vaxtınız xeyir olsun. Mən də ilk öncə sizləri salamlayıram. Dəyərli musiqiçilərimizi salamlayıram. Valih müəllim, sizləri salamlayıram. Gözəl qardaşımızı salamlayıram. Həmişə gözəl günlərdə inşallah görüşək. Verilişimiz bir daha xeyirli, uğurlu olsun, davamlı olsun. Və nəzərinizə çatdırırım ki, verilişiniz regionumuzda artıq sevilir. Buna görə sizlərə təbrik edirəm. Bir daha dəvət etdiyinizə görə xüsusi minnətdarlığımı bildirirəm. Təşəkkür edirik. Buyurun əyləşin və verilişimizin sponsorları haqqında qısa bir məlumat deyək. Ondan sonra Valih müəllimdən gözəl bir şeir eşidək və Nicat qardaşoğlundan da bir gözəl ifa eşidəcəyik. Verilişimizin baş sponsoru Alsı Mall Ticarət Mərkəzi. Ağcabədi Ağdam şosesində Şərəfxanlı kənd ərazisində tam orta məktəblə üzbəüz gözəl bir məkanda yerləşən 3 mərtəbəli ticarət mərkəzinin rəhbərliyinə
Alsa Mal Ticarət Mərkəzinin rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk və növbəti sponsorumuz haqqında bir qısa bir məlumat verim. Verilişimizdə bax belə bir gözəl çəkiliş üçün, şərait yaratdığı üçün Ağcabədi rayon Kəhrizli kənd ərazisində yerləşən ailəvi istirahət mərkəzi, Ay İşığı, gözəl bir məkan, Ay İşığı istirahət mərkəzinin rəhbərliyinə və kollektivinə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun deyirik. Və Xarı Bülbül ansamblı, möhtəşəm hər efirdə olduğu kimi bugün də çox möhtəşəmsiniz. Eşq olsun sizlərə deyirəm. Bizim dəyərlimiz Valeh müəllim 1-ci Qarabağ müharibəsinin döyüşçüsü, veteranı bizim dəyərli qardaşımız qazimiz. Özü onu deyim ki, qardaşı da qazidir. Ramil qardaşımız eşq olsun deyir. Hə, siz veteransınız, o qazidir. Sizlərə mən can sağlığı arzulayıram. Gözəl pedaqoq ilə Rüfət müəllimlə, Xalədin müəllimlə bərabər bir məktəbdə uzun illər ki çalışır. Qarmon ixtisası üzrə müəllim işləyibdir. Nicatın müəllimi kimdir? İxtiyar müəllim, təşəkkür edirəm təqdimata görə. Nicatın ilk müəllimi Rüfət müəllimdir. Və hal-hazırda Həsən müəllimin şagirdidir. Fərhadov, Ağcabədi. Elə buradan yeri gəlmişkən Həsən müəllimə salamlayıram. Mən o müəllimlərin hər ikisinə təşəkkür edirəm. Rüfət müəllimə də, Həsən müəllimə də təşəkkür edirəm ki, İndi yəqin birazdan Nicatın ifasına qulaq asasınız. Yəni, Nicatın bu ərsəyə gəlməsində bu iki nəfərin böyük əziyyəti olub. Mən hər iki müəllimə dərin təşəkkürümü bildirəm, var olsunlar. Və bir daha sizin bu verilişinizi təbrik edirəm. Sizə bu verilişdə uğurlar arzulayıram. Sən bizim üçün dəyərli qardaşdır. Yəni, yanında deyin demirəm. Həqiqətən, İxtiyar müəllim. Ülviyə xanım da bizim üçün dəyərlidir. Sənin heç bir şeydə təmənnan yoxdur. Gözü tox adamsan. Ona görə də sən ətrafa yığışan o sənətçilərin hamısı səndən nətər deyim, eyni səviyyədə olan insanlardır. Mən baxıram, verilişləri izləyirəm. Dəvət elədiyin qonaqlar da yüksək səviyyəli insanlardır. Musiqiçilərimiz, operatorlarımız, səs rejissorlarımız, hamısı bir-birindən gözəl insanlar. Sən özün necəsən, elə də sənin ətrafına yığışan insanlardır. Eləcə də siz Ülviyə xanım, mən sizi seçmirəm. Allah sizləri var eləsin. Və insan dünyaya gəlir, yaşayır. Bu dünyadan köçəndə özü ilə ancaq bir sevgi apara bilər. Xoş xatirə apara bilər. Heç nə apara bilməz. Allah sizlərə can sağlığı versin. Övladlarınıza xoşbəxtlik arzulayıram. Sizlərə can sağlığı arzulayıram. Və yaşadığınız sürədə Allah sizlərdən bu xətir hörməti sizlərdən almasın. Həmişə xətiri hörmətli olasınız. Bir daha sizə minnətdaram, təşəkkür edirəm. Gileyli bəylər yazır ki, dünya malı şirin olur. Biri doyur, biri doymur. Halallığı, haramlığı biri duyur, biri duymur. 100 dəfə ələkdən ələ, qum dənəsi gəlməz ələ. Dünya adlı bu gözələ biri uyur, biri uymur. Qardaş demə hər yetənə, palıt demə hər bitənə. Canını doğma vətənə biri qıyır, biri qıymır. Gileyli, sən haqqa yalvar. Enişlər var, yoxuşlar var. Düzələsi çox işlər var. Allah qoyur, bəndə qoymur. Gileyli bəylərə də öz buradan salamlarımızı çatdırırıq bizim dəyərli şairimizə. Yəni mənim bu şeir o qədər xoşuma gəlir ki, elə ürəyimdən gəldi ki, bunu bu verilişin əvvəlində. Valeh müəllim bir mövzuya toxundu. Valla heç vaxt mikrofonla deməmişəm, amma deyəcəm. Buyurun. Bəli, bir şeyi unutmasın o bəndələr. Allah ucaltmaq istədiyi bəndəsin, bəndə nə qədər yığışıb, əlləşsə də endirə bilməz. Allah endirmək istədiyi bəndəsin, bəndə nə qədər isə ucalda bilməz. Mən nəyə toxunacam? Biz təmənnasız olaraq bizim borcumuzdur, bizim şərəfimizi, namusumuzu qoruyub şəhid olan şəhidlərin ruhu qarşısında mən baş əyirəm. Bizləri dəvət edirlər,
tədbirlərdə iştirak etməyə, aparıcılıq etməyə. Bundan istifadə edən bəzi qiraətçilər, üzünüzə deyirəm ha, üzünüzə deyirəm. Və bəzi musiqiçilər bundan böyük bir istifadə edib məni soruşanlara, mənim nömrəmi istəyənlərə, məni dəvət etmək istəyənlərə, Valeh müəllim, deyirlər ki, şair toya getmir. Şair ancaq tədbirlərdə iştirak edir. Siz dediniz, yadıma düşdü elə dedim, elə onu mən qeyd edəcəm. Şairi dolandıran xalqdır, eldir, obadır. Allah elimizə, obamıza, Azərbaycanımıza dəyməsin. Həmişə toylar arzulayıram. Bizləri dəvət edirlər məclislərinə, yuxarı başda əyləşdirirlər. Amma nə qədər çalışsalar da, nə qədər əlləşsələr də, 5 gün, 3 gün, 10 gün üstü açılır ki, bunlar tam iftiradır, tam böhtandır, tam yalandır. Allah günü-gündən ucaldacaq, Allah günü-gündən bizə təb verəcək, şair yazacaq, özü kimi yazdıqları da seviləcək. Və Nicat balanı dəvət edək, buyursun, hazırlaşsın, bir gözəl bir ifa eşidək. Çox sağ ol ki, Valeh müəllim, sən bax bu Nicat balanı verilişə gətirmirsən. Təşəkkür edirəm. Mən Nicat bala eşidəndə ki, Nicat balanı da gətirərsən, mən artıq növbəti qonağımızdan xahiş etdim ki, bizim müğənni qonağımızdan xahiş etdim ki, siz digər verilişdə iştirak edin. Çox xahiş edirəm. Bunlar atabala bu verilişdə iştirak eləsinlər. Sağ olsun, dəyərli qardaşımız efirdə iştirak etməyi qəbul etdi və mən istədim ki, elə siz bir verilişdə bir olasınız. Bir daha xoş gəlmişsiniz. Ülviyə xanım, bir sözünüz var mı, Valeh müəllim? Valeh müəllim, İxtiyar müəllim, mən nə deyə bilərəm ki, ancaq can sağlığı, Allah elimizdən, obamızdan əksi eləməsin. Başqa heç nə, uğurların daimi olsun, hər zaman sevilmisən. Biz sizə təşəkkür edirik. Çox sağ ol, Nicat.
Təşəkkürlər. Gəl görün bura. Bax o çaldığın o ifa, hansı ifaydı? Allah səni qorusun. Valih müəllim, Allah göz dolusu versin. Gün o gün olsun, Balavın şad günlərində gələk iştirak edək. Mən hər zaman demişəm ki, Valih müəllim çox abır, həyalı bir insandır. Mən onun şəxsiyyətinə görə çox istəyirəm. Sənət mənim üçün yəni ikinci dərəcəlidir. Siz, Allah hər bir zaman deyirəm ki, Allah o abır həyamını bizim əlimizdən almasın. Hə, hansı rəqs idi o? İfa etdiyin hansı rəqs idi? Hamınızı salamlayıram. Dəvətə görə çox sağ olun. Minnətdaram sizə. Birinci mənim müəllimim Rüfət müəllimə, ikinci Həsən müəllimi salamlayıram. Mənim bu səviyyəyə gətirdiyiniz üçün çox sağ olun deyirəm. Böyük sənətkarlardan da, yəni qarmon çalan böyük sənətkarımız Xanlar Cəfərovun Xilə rəqsindən idi. Xilə rəqsi. Hə, Xilə rəqsi. Ay maşallah. Mən əslində bilirəm hansı rəqsdir. Sadəcə sənin dilindən eşitmək istəyirdim ki, görüm hansı, qoy bu tamaşaçılarımız bilsin, səni danışdırmaq istəyirdim. Çünki gələndə danışmadın. Yəqin ki, birinci dəfədir, həyəcandır. Allah qorusun səni. Sulidin, xoş gəlmişsən bir daha, dəyərli qardaşımız. Allah səni var eləsin. Həmişə el şənliklərində, tədbirlərdə gözəl ifalarınla yadda qalmısan. İxtiyar müəllim, qeyd edeyim ki, Sulidinin ilk ifa elədiyi mahnısını artıq klip çəkdirib. Bəli, tamaşaçılarımıza təqdim eləyib. Sulidinin maşallah olsun yetərincə kütləsi var. Çox böyük kütləsi var. Və o mahnısına da, ilk ifa elədiyi mahnısına klip çəkdirib və o klipi də təqdim eləyib. Sulidin xeyirli olsun əzizim. Uğurların hər zaman belə daimi olsun, bol olsun. Biz də baxırıq, dostlar sevinir. Çox sağ olun, təşəkkür edirəm. İlk öncə mahnı haqqında sizə məlumat verim. Mahnı mənim tələbə yoldaşım İmişli torpağından olan Aqil Abbasovun sözləri və musiqisi onundur. Buradan onu da salamlayıram. İnşallah ki, nə bilim, uğurlarımız yəqin ki, bizi sevənləri həmişə sevindirir. Biz də həmişə çalışırıq ki, uğurlarımız davamlı olsun. Belə. İnanıram ki, bu mahnınız da toylarda yetərincə seviləcək. Sizin bütün mahnılarınız toylarda qəşəng sevilir. Hər kəs sevə-sevə Sulidi müəllim mahnılarına rəqs edirlər. İnanıram ki, bu yeni ifası da seviləcək inşallah. Bir daha xeyirli olsun deyirəm. Dəvət edək səhnəyə. Qarabağım, Qarabağım, qalmaz bir qalmaz dünya. Qarabağım, Qarabağım, qalmaz bir qalmaz dünya. Başımda var sevda dəmi, otağımda hicran qəmi.
anamın gözyaşı. Kalmaz biri kalmaz dünyaya. Ahma anamın gözyaşı. Kalmaz biri kalmaz dünyaya. Başında var sevda demir, otağımda hicran Dünyanın dərkinə dalandan bəri neçə tufan, neçə boran görmüşəm. Bu yolda ağarıb saçım, saqqalım, neçə tufan, neçə boran görmüşəm. Zəfərlə ucalıb hər ayım ilim, namənin yanında uzundur dilim. İvanda açanda sırmaçıq gülüm, dağların başında duman görmüşəm. Qulağı var torpağında, daşında, insan naşı olur cavan yaşında. Varını gizlədib küpə başında, yoxsuldan sədəqə uman görmüşəm. Rasim düşmənidir mənəm deyənin, yerli də, yersiz də özün öyənin, fağır fuqaranın malın yiyənin, axırda yurdunu talan görmüşəm. Valim müəllim üzrü hesabıləsində bizdən böyükdür. Qəriblik başının belası yolu, nə qədər ağrılar gətirir mənə. Sadəri könlünün naləsi yolu, onunla şərxəta gəlib ömrümə. Kimə ki can deyib yandım ürəkdən, canım o da yandı, yanışdı könlüm. Kimi ki yaxında sandım ürəkdən, son anda düşmənə çevrilən göyürdü. Dünya sənin mənim deyil, bizimki bir can işidir. Kim ucalar, kim alçalar, o çərxızan işidir. Hər nəyim var azdır, çoxdur, görərsən ki bir gün yoxdur. Hər kimin ki qəlbi toxdur, bax onunki xaşidir. Kamil varmı bilən kişi? Sona kimi bu gərdişi, İlahilik Allah işi, insanlıq insan işidir.
Aldı qucağına məni dərk edəyən, həyat hər addımda sınadı məni. Bəzən ürəyimi didir şübhələyən, qismətim taliyim, budurmu mənim? Şeytanlar görmüşəm mələk donunda, şeytanlar görmüşəm mələk donunda, hamısı xoş günün mələk yolunda. Dar gündə kimsəsiz qaldığım anda, tək Allah duası köməyim olur. Ah aman ay aman, aman aman, aman ayda da xaycan. Azizim Şirvan güzel, bir güzel Muğan güzel. Azizim Şirvan güzel, bir güzel Muğan güzel. Bu güzel vatanımda güzeldi her yan güzel, güzeldi her yan güzel. Bu güzel vatanımda güzeldi her yan güzel, güzeldi her yan güzel. Güzeldi her yan güzel, güzeldi her yan güzel. Ağlarım böyle güzel, ağlarım böyle güzel. Ağlarım karı güzel, ağlarım barı güzel. Kumanın olmasa, köy çayınları güzel, köy çayınları güzel. Bahçıvanda bataba, güzeldi her yan güzel, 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 Azərbaycanım güzel. Bəli, Sülüddin, çox gözəl, çox möhtəşəm bir ifa təqdim elədin. Bir daha yeni ifalarına xeyirli olsun deyirəm əzizim. İndi isə Nicət Balihoğun ifasını dinləyək. Ülviyə xanım, Nicat balanı dəvət etdin. Elə mən istəyərdim ki, sponsorlarımız haqqında bir qısa məlumat verim və elə Nicat balanı ifası ilə verilişimizə yekun vuraq. Mən fürsətdən istifadə edib baş sponsorumuz Alsu Mol Ticarət Mərkəzinin rəhbərliyinə Hacı Faiq qardaşımız başda olmaqla təşəkkürümü bildirirəm. Ağdam Ağcabədi yolunun üzərində orta məktəblə, Şərəfanı kənd ərazisində orta məktəblə üzbəyət gözəl bir məkanda 3 mərtəbəli ticarət mərkəzidir. Növbəti sponsorumuz Ağcabədi rayon Kərzi kənd ərazisində yerləşən Ay İşığı İstirahət Mərkəzinin rəhbərinə dərin təşəkkürümü bildirirəm. Bizim üçün belə bir gözəl şərait yaratdığı üçün çox sağ olun, var ol deyirəm. Anar qardaşımız xüsusən sizlərə təşəkkür edirəm. Və elə sağollaşıram sizlərlə, gecəniz xeyrə qalsın deyirik. Növbəti ifa Nicat baladan gəlsin. Nicat Nağzadənin ifası ilə yekun vuraq verilişimizdə. Gecəniz xeyrə qalsın, gələn görüşlərə qədər.